Şəriətin daim narahat edən məsələlərindəndir. İyunun 1-ni uşaqların beynəlxalq müdafiə günü elan etmək də məhz bu zərurətdən doğmuşdur. Uşaqların bütün hüquqları əhəmiyyətlidir. Bununla belə bəzi hüquqlar daha vacib hesab edilir. Bunlardan ilk növbədə uşağın yaşama hüququ, habelə bərabərlik və onun şəxsi rəyinə hörmət hüququdur. İndi isə şagirdlərdən ibarət şeir kompozisiyasına qulaq asaq. İstər ay qumaşa, tutalar məni, istər yanar oda, atalar məni, səsləyər dənizlər, adalar məni, sənsən ilk mənzilim, ahır ünvanım, Azərbaycanım. Sən mənim məmmətə sərmətimsən, ilk malım, ilk laylam, ilk bayatımsən, bədrəsən sağlayam, Adım ve dostlarım, bütün dostlarım, Azərbaycanım. Laleler düzlere çöp alıp gelir, turnalar bu evden söz alıp gelir, göğe yağış yağış it alıp gelir, sende bir belit de söz asibane, Azərbaycanım. Musiqisi Hüseyin Abdullayevə məxsus Azərbaycan musiqisini dinləyək.